Gəncə boks məktəbinin yetirməsi Ramal Amanov peşəkar ringdə növbəti döyüşünü keçirib. Həm yerimiz New Yorkda dünyaca məşhur Madison Square Garden-da yerləşən boks gecəsində Amerikalı rəqibi ilə qarşılaşıb. Buna qədər keçirdiyi 10 döyüşün hamısında qalib gələn Sebalios bu dəfə də ringi qələbə ilə tərk edib. Amanov 3-cü raundda zədələndiyindən həkimlər görüşü dayandırıb və texniki nokautla rəqibi qalib elan olunub. Xatırladaq ki, bu Amanovun peşəkar ringdə 17-ci görüşdə ilk məğlubiyyəti kimi yadda qalıb. Bundan əvvəl boksçumuz çıxdığı 16 görüşün hamısında qələbə qazanıb. Ramal WBA versiyası üzrə Federation və International Champion kəmərlərinin sahibidir. Karyerasını 2 ilə yaxındır ki, Amerika Birləşmiş Ştatlarında davam etdirən Gəncəli dərəlcək ustası 2013-cü ildən peşəkarlar arasında vuruşur. Ramal həvəskarlar arasında dünya ikincisidir.